mənasız yerə, hər adamla, hər vaxtı, səbəbsiz yerə, ehtiyac olmadan girmək mübahisəyə düzgün deyil, xatadır. Mübahisə olar, ehtiyac olsa ciddi, o da əgər nəsə faydası olacaqsa, ona görə Əhlüsünnə vəl Cəmaə bidət əhlindən mübahisəni tərk eləməyi usuldan görüb, Əhlüsünnə usulundan. Ne üçün? Faydası yoxdur. Adam var, mübahisə eləyəcəksən, başa düşmür. Sadəcə nə olacaq? Vaxtın gedəcək. Vaxtın gedəcək. Əsəbləşəcəksən. Çünki avamı başı salmaq çətindir. Onu deyirsən ki, bu məsələ belə dedir, yox, əşin, nə məsələ, belə elə, necəsə elə. Nə qayda qoymusan. Hansı ki, hətta yeməyin qaydası var. Ayaqla yeyirsən ki, əllə yeyirsən. Gerək tikə udulsun, sonra o bilsin